Hammurapi kanunları. Dünyanın en kadim el yazması. 4000 illik bir kanun. Pive içmeyi qadağan edir. Pive, en kadim içki. Qədim Misirdə pive pul vahidi idi. Piramidanı tikən insanların əmək haqqı idi. Amma bəzi insanlar alkoqollu pive sevmirlər. Hədəf, sərxoş eləməyən pive hazırlamaqdır. Hamburgda pive ciddi biznesdir. Carlsberg'in Holster pive zavodu alkoqolsuz pive hazırlayanda heç kim gülmədi. Onların ən böyük problemi əsl pive dadını saxlamaqdır. Bura Almanya olduğu üçün qaydalar da var. Almanların 1516-cı il tarixli saflıq qanunları göstərir ki, pive yalnız su, şərbətçi otu və arpadan hazırlanmalıdır. Bu pivənin keyfiyyətini təkmilləşdirmədi, amma buğda və çovdarlı çörək istehsalına kömək elədi. Yük maşınları tonlarla cücərmiş arpa daşıyır. Arpanı cücərdərək, taxılın tərkibindəki nişastanı pive üçün lazım olan şəkərə çevirirlər. Onu suda 72 dərəcədə 2 saat qaynadırlar. Rudger Weck işə nəzarət edir. Arpanı səməni eləmək üçün su ilə qarışdırıb burada üyüdürük. Hər dəyirman saatda 8 ton məhsul istehsal edir. İndi arpadan şəkərli mayeni ayırmaq lazımdır. Bunun üçün arpanı süzgəcdən keçirirlər. Artıq arpa yoxdur. Həm də pivə öz dadını itirdi. Ona ətirli şərbətçi otu əlavə eləyib, qarışığı 2 mərtəbəli böyük çaydanda 80 dəqiqə qaynadırlar. Bu şərbətçi otunun dadını tədricən üzə çıxarır. Hələ ki, adi pivədən fərqi yoxdur. Əsas sir növbəti mərhələdədir. Mayalandırma. Burada ona maya əlavə edirlər. Mayada milyardlarla şəkər yiyən mikroorqanizmlər var. Problem odur ki, onlar şəkəri alkoqola çevirirlər. Bizə alkoqolsuz pivə lazımdır. Cavab, şəkəri sevməyən bənzərsiz maya növü. Bu, xüsusi mayadır. Onu alkoqolsuz pivə üçün istifadə edirik. Məhlulun tərkibində müxtəlif növ şəkərlər var. Amma bu maya yalnız bəzilərini həzm eləyə bilər. Yəni, az miqdarda alkoqol yaradır. Alkoqolsuz pivəyə görə maşında cərimələnmirsiniz. Avropada 0,5%-ə qədər alkoqol içmək qanunidir. Holsten Zero pivəsi 0,4%-dir. Sərxoş olmaq üçün 11 pinta içməlisiniz. Mayalanma bir həftə vaxt aparır. İndi dad yaratmaq üçün onu qıcqırtmaq lazımdır. Məhlulu yarım milyon litrlik böyük metal qazanlarda saxlayırlar. 3 həftədən sonra mayalar ölüb çöküntüyə çevrilir. Çöküntünü çıxarmaq üçün pivəni piano simlərinə bənzəyən selüloz süzgəcdən keçirirlər. Alkoqolsuz pivə yeni ixtira deyil. Onu qadağalar dövründə bişirdilər. Amma alkoqolu çıxarmaq üçün o qədər qaynadırdılar ki, dad itirdi və iyrənc olurdu. Bu süzgəc dada təsir eləmir, amma pivəni saflaşdırır. İndi onu şüşələmək olar. Yaşıl şüşələrin səsini dinləmək insanı hipnoz eləyir. Bu konveyerdən hər saatdan bir 60 min şüşə çıxır. Bu, gün ərzində 1,4 milyon şüşə deməkdir. Almaniyada pivə alanda şüşə üçün əlavə ödəniş edirsiniz. Qənaətçil almanlar həmin şüşəni yenidən emal edib pullarını geri alır. Köhnə şüşələrin etiketlərini soyurlar. İşlənmiş şüşələri isə sterilizatora göndərirlər. Yediyimiz, içdiyimiz qidalarda nə qədər alkoqol olduğunu bilmirik.
Portakal şirəsindəki təbii şəkərlər alkoqol və karbon dioksid düzəltmək üçün mayadır. Digər maddələr dad vermək üçün xardal, teriyaki sosu, hətta tekila. İlk problem şüşələrin keyfiyyətini yoxlamaqdır. Şüşə müfəttişi infraqırmızı şüa ilə yoxlayıb, yalnız sağlam şüşələrə bilet verir. Sonra isə doldurma məntəqəsinə qatarla səyahət başlayır. Yaşıl şüşələr karusel boyunca hərəkət eləyəndə, hər şüşəyə 330 ml alkoqolsuz pivə dolur. Metal qapaqlar maqnit konveyerlə gələrək şüşələri möhürləyir. Ardınca etiketləri yapışdırırlar. Robot qol 192 pivəni qaldırıb qutulayır. Ən sonda onları maşına yükləyib dünyanın hər bir tərəfinə göndərirlər.